Ay dədə, mən istəyirəm bir iki üç günlük gedim, Nazənim anacildə qalım. Səni vurğun vursun. Salam minik. Mirsalih Muradov. Bağışda oxşatdım, bağışda. Ay səni vurğun vursun. Ay səni yarından qanıyasan, anon əməliyyat olub. Anon bıçaq altına düşüb. İndi onun vaxtı deyil. El ona görə deyirəm də, mamam evdə olanda məni beşiyə qoyub yatızdırırdı, laylay deyirdi, mal süd verirdi. İndi o yoxdur, kim məni yezizdirib, içizdirib, dalımca yığışdıra-yığışdıra gəzəcək. Məlim, məlim. Bəni. Salam məlim. Salam minik, salam minik. O ağ maşın sizindir, orada saxlayan maşın saxlayan. Yekə maşın, mənimdir. Hə, laf yaxşı, onda bir mat verdi hə. Stoyan kapılı. Hə, stoyan kapılı bir mat. Yenə qurbandır. Maşından var hə, tab gəldin. Ay dədə, sənin maşının yoxdur axı, niyə ona bir mat verdin ki? Sən öləsən, qataram dalam, Roberto Carlos kimi gənərəm, sənə bir kuruçonlu təpik qoyaram, fırrana-fırrana gedib girərsən o biri bloka. Mən sərsən... Xəstəsən sən? Zato mənim maşınım yoxdur, mənim maşını olan adama oxşatdır. Nəslimizdə hələ mənə maşını olan adama oxşadan olmamışdı. Mənim rəhmətlik əmmin bir dənə maskivisi vardı, heç kim inanmırdı ki, onun maşını var. Çünki vid o da öldü, vid! Ay dədə, sərsəndən mən bir mad istədim, mənə vermədim. Sənə düşmür. Sən cibində manatın olan kimi gedib qonum qonşuya deyirsən ki, sözü pulla bastırıram. Gel gedək içəri mamın görə nətər. Şa mama. Ay dədə, mamam yoxdur deyə məni sığırsan gözümü yaşlı qoşsan. Ay bana, mamam yoxdur elə deyirsən ki, elə bir mamun açıq ürək əməliyyatına girir. Burun əməliyyatıdır da. Zəll olmuş özünü Jennifer Lopez-ə oxşatmaq istəyir. Day bilmir ki, bala, Jennifer Lopez özün buzada oxşadır, Nicar Cəmala. Hay atondan səni, mən o qıza başa sala bilmədim ki, Jennifer Lopez-ə oxşamaq üçün burun əməliyyatı lazım deyil. Ay dədə, bəs harasını düzəltdirməlidir ki? Özünə demişəm, sən gələ tüv elə. Ay dədə, gəl səni bağırıma basın. Niyə? Mamamın qoxusunu alım səndən. Oğlum. Sən həmişə deyirsən ki, mamam maykaları giyirirsən, deyirsən istə saxlayır məni. Gən qocanla yaxın. Ay Allah, ay Allah. Turistiski saçka. Yaş barmaq, pısmış şar, balaca çəkic. Diyan. Gör kim yığır. Gədi deydi, gədi deydi, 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 Bəli, bəni Qədir müəllim, bura gəlirsən, ay Qədir müəllim, ehtiyac yox deyək. Ay, şamamadır da, ölər, qalar, fikir vermə. Əsas sən maşını yudurtdur, sonra qalan ağırlaşar. Ay, ağırlaşar o mənədə yox da, yəni dəmri çürüyər, pis olar, pis görsənər. Mən, bax, çatırsan, yəni yaxşı, vay. Vay. Gədirgil gəldi, biz nə qaynaqdır? Ay dədə, gəlsin də Qədirgil, nəyi pisdir ki? Girəcək palatıya, mamamın yastığının altına o belə paskada dollar. Çıxardacaq bir-iki dənə qoyacaq mamamın yastığının altına, mamam dik qalxacaq ayaqda. Ay atın, ay atın. Sən öləsən, yapışaram qaşığın ortasından, sürüyərəm səni bu klinikanın əyətində. Sən bilmirsən ki, mən Qədirə yalan demişəm? Mən ona demişəm ki, şamamanın apinçisi partlayıb. Özə dedim, nə tər partladısa, səsə küyə qonum qonşu gəldi. İndi gəlib görsə ki, o, burası deyil, burnuna mənət elətdirib, şamamanı yastıqda boğacaq. Hə, mən bilmirdim. Həndə bilmədi, qoy danışmadı, hə? Hay atondan sənə, adama sözü nə qədər deyənlər. Eşit. Gəldilər. Qədir ata. Qədir! Qədir ata. Salam, salam, mərhaba. Sənəm nənəyikim. Yastığınız yüngül olsun, yastığın yüngül olsun. Salam, Duroq babadır. Nazənin xanım. Nazənin xanım, salam. Yastıq yüngül olsun. Nərbala, buna xəbər də. İnan, elə pis olmuşuq. Hələ oturmuşduq dostlarla, qardaşlarla, müəllimlərlə. Bu, balina dilindən kebab yerdik. Birdən zəh gəldi Nazənlə ki, şamma bacı ağırdı. İnansan gələndə 10 min attım, şot edilmə. Təkə can salıb, pulmul boş şeydir. Qaçdıq gəldik bura. 10 min? Niyə elə bax, ha? Ha, Nərbala qardaş, onu dilinə görə ovlayırlar da. Ondan bir dər kebab alınır ki, gəl görəsən. Balina dilidir, ha? Doğrudan deyirsən. Həlbəttə. Bahalı şeydir, bahalı şeydir. Mən bilmirəm, mən bilməmişim. Deyirəm, bala, fikir ver, dilə bax. Dil həmişə hər yerdə başa bəladır. Başa bəladır. Balıqda da eləncə qeymişi, gördün? Deyirəm, ha, bu, dünən Şamma bacı ilə telefonla danışmadı. Turf kimi qıpqırmızı idi, buna nə oldu, ha? Elə yazıq xəstəliyindən qıpqırmızı imiş də. Doğrudan. Ay, Nərbala qardaş, belə idi, seydisi, elə həkim aparardınız da. Cembaziyyəm babacım. Nazənin xanım. Nazənin xanım. Bu kasıb həmşə kasıbdır də. Nə giyişini bilib,
nə yeyişini bilir. Hə? Biz də eləncəyik, biz də eləncəyik. Ha? Şalvar partir, gedib titirir. Nəsə xarab olur, gəlib düzəltdirir. Və gedib tövəsini ala bilmir. Də arvad eləncəyik. Mənim pulum olsaydı, gedib tövəsini alardım da. Nə halim, indi bir səhər məcburam remont elətdirəm. Burası elə. Olur da olur. Gör nə deyirəm. Nədir? Gəlin gedək, şamama bacıya bir baş çəkək. Yox, lazımdır. Yanına da bıraxma. Yaxşıdır, oxu. Bəs nə bıraxırlar? Ancaq avro, bir nə dollar. Yaxşı da, bu adam xəstələnəndə bir pulsuz da olsa bir sağlam ol demirsən. Yaxşı görə bir adımıza layiq bir yastığın altına bir pul qoyaq da, adımıza layiq. Belə pis çıxmasın, adımıza deyəndə bizim adımıza layiq yoxsa sizin adınıza? Bizim adımıza, sizin adınız var. Gəlir müəllim, mənim adımla sənin adında 15 min fərq var. Gedək görə içəri görə bıraxırlar, gəlin, gəlin. Elə şey olur, gəlin. Gedək görək nədir? Gəlin. Dürən danışma, turp kimi idi ya. Birdən bıraxırlar. Salam əleyküm, qardaş. Nəkənsiz? Sağ ol, yaxşı ol. Siz o özün Jennifer Lopez-i oxşatmaq istəyən xanımın yoldaşısınız da, hə? Yox, nə Jennifer Lopez-i? O başqa kişiydi. Gördü, arvadı Jennifer Lopez-i oxşamadı, tutu getdi əsil Jennifer-in yanına. Nə danışsan, ha, qardaş? Şamama xanımın yoldaşısan da, tanımıram mən. Boşamışam Şamamanı. Bir dəqiqə, siz o pulu məndən burun əməliyyatına görə almışsınız. Mən də deyirəm, bu xəstədir, yazıq. Yox, ay gədir mənim, səhv başa düşmüşsən. Ay, necə səhv başa düşür, ay qardaş? Mən kəsməmişəm, bilmirəm nəyi kəsirəm. Burnun kəsmişəm də mən Şamma xanımın. Bir dəqiqə deyən, Nəribara, sən mənə alladırsan. Sən bilmirsən ki, o pulu o təzə kəstirdiyi biz burnumuzdan gətirirəm, hə? Ha, Nəribalı qardaş, bəs buna ödü batmamışdı, hə? Ay, benzəmə onun apinçti partladı. Apinçti de partlayanda bu nefes alabilmirdi. Burnunda üçüncü deşik açtırdık. Elençik oldu da he? O da teze çıkıyor kardeş. Niye teze çıkıyor? Dayan he. Dayan. Sen bana çarak gelirsen he. Hekim. Sağ. Sana ne kadar lazımlı pul veririm. Bunun orasını burasını düzelttir. Jennifer Lopez okşattır. Gelin benim başıma dönerim. Bu ne de? Sonra benim direktime bir sen ne kadar yazan olur. Başıma dönerim. Apara. Nazım dönerim. Orasını burasını bir elini gezdirin Jennifer Lopez. Nazım dönerim.